Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. ABŞ alimleri koronavirusun yayılmasının qarşısını alacaq saqqız hazırlayıblar. Big Az Oxuaz'a istinadən xəbər verir ki, saqqızda koronavirus hissəciklərini tutan və tüpürcəkdəki virusun miqdarını məhdudlaşdıra bilən zülal var. Tədqiqatçılar bildirirlər ki, yoluxmuş insanlar nəfəs alarkən və ya öskürərkən söhbət edən zaman saqqız COVID-19'un ötürülməsi mani ola bilər. Pensilvaniya Universitetinin tədqiqat qrupu nəticədə nümunələrdə virus yükünün 95% azaldığını bildirib. Qeyd edilir ki, saqqız ənənəvi saqqızlara bənziyir, normal temperaturda illərlə saxlanıla bilir və çeynəmə AC2 protein molekullarına zərər vermir.